Salam. Mən bugün sizlərə qiymətləndirmə sisteminin elektronlaşdırılması ilə bağlı hazırladığım kiçik bir proqramı təqdim edəcəm. Bildiyiniz kimi, Respublikamızın əksər ümumi təhsil müəssisələrində şagird fəaliyyətinin izlənilməsi və qiymətləndirilməsi ilə bağlı hər hansısa bir ümumi işlək elektron sistemi yoxdur. Bununla əlaqədar olaraq bu fəaliyyətlərin icrası zamanı müəllimlər əsasən kağızdan istifadə edirlər. İstər formativ qiymətləndirmə jurnallarının tərtib olunması, İstər də qiymətləndirmələrin aparılması zamanı, nəticələrin şagird gündəliyinə qeyd olunması üçün zaman yetərsizliyi, həmçinin də yarımilin sonunda summativ göstəricilərə əsasən müəllimlərin illik və yarımillik qiymətlərin çıxarılması zamanı müəyyən çətinliklərlə rastlaşırlar. Bir müəllim olaraq mən də bu çətinliklərlə rastlaşırdım və bunu aradan qaldırılması üçün belə bir proqramın hazırlanmasını nəzərə aldım. Qeyd edim ki, proqram Excel proqramı üzərində yığılıb və hesablamalar ilə bilavasitə Excel proqramı vasitəsilə həyata keçirilmiş olur. Proqramın əsas xüsusiyyətlərinə gəlincə, bu proqram vasitəsilə diaqnostik, formativ və summativ qiymətləndirmələri aparmaq, onları əlaqələndirmək və təhlil etmək mümkün olur. Bundan əlavə, hər bir dərsin sonunda şagird göstəricilərini, istər formativ, istərsə də summativ göstəriciləri avtomatik olaraq valideynlərə göndərmək mümkündür. Bunun üçün proqram WhatsApp proqramı ilə əlaqələndirilib və valideynlərin WhatsApp səhifələrinə, WhatsApp nömrələrinə həmin məlumatlar göndərilmiş olur. Proqramın ayrı-ayrılıqda xüsusiyyətlərinə gəlincə, proqramı işlətmək üçün ilk öncə qeydiyyat bölümündən başlamaq lazımdır. Bu da məktəb haqqında, həmçinin şagirdlər haqqında məlumatların daxil olması üçün müvafiq bölmələr nəzərdə tutulmuşdur. Qeyd edim ki, buraya ancaq valideynlərin WhatsApp nömrələri daxil olunmalıdır, çünki məlumatlar burada qeyd olunmuş WhatsApp nömrələrinə göndəriləcəkdir. Dərsdə iştirak etməyən şagirdlər haqqında kimə məlumat verilsin bölməsində isə biz hər hansısa bir dərsdə iştirak etməyən şagirdlər haqqında ya sinif rəhbərinə bizim seçimimizdən asılı olaraq ya da direktor müavininə məlumatları göndərə bilərik. Mən əsasən bu məlumatları sinif rəhbərinə göndərirəm. Səviyyələr bölümündə isə hər bir müəllim burada asanlıqla dəyişiklik edə bilər. Mövzunu, standartı, alt standartı, həmçinin də alt standartı uyğun olaraq qiymətləndirmə səviyyələrini daxil etmək mümkündür. Səviyyələr bölümü doldurulduqdan sonra proqram artıq istifadə üçün tam hazır olur. Belə ki, bura daxil olunmuş məlumatlardan istifadə etməklə proqram özü üçün bir mündəricat formalaşdırır. Həmin mündəricatdan istifadə etməklə biz gündəlik dərslərin qiymətləndirilməsini həyata keçirdə bilərik. Misal üçün, burada hər hansısa bir mövzuya baxaq. Duyğu orqanlarımız və analizatorlar mövzusuna baxaq. Mövzunun qiymətləndirilməsini həyata keçirmək üçün, yəni mövzu üzrə şagird fəaliyyətini qiymətləndirmək üçün burada səviyyələr bölümünə daxil olmuş məlumatlardan istifadə etməklə qiymətləndirmə səviyyələri göstərilir. Həmin səviyyələr şagirdlərə nümayiş etdirilir və şagirdlər fəaliyyətini hansı səviyyəyə uyğun olaraq, hansı standarta uyğun olaraq qiymətləndiriləcəyini əvvəlcədən görmüş olurlar. Qiymətləndirməni aparmaq üçün isə müəllim hər bir şagirdin adının qarşısında yerləşdirilmiş səviyyə xanasının üzərinə bir dəfə vurur və belə bir pəncərə açılır. Bu pəncərədən həmin səviyyəyə uyğun olaraq, yəni şagird fəaliyyətinə uyğun olaraq müəyyən bir səviyyə seçilir. Bir neçə səviyyəni qeyd edək. Diqqət yetirsəniz, görərsiniz ki, burada şagird fəaliyyətini qiymətləndirən zaman hər bir səviyyə müəyyən bir rəngdə göstərilir. Əgər şagirdin fəaliyyəti yaxşıdırsa, yaşıl rəngdə, zəifdirsə, qırmızı rəngdə göstərilir və həmin şagirdin daha kritik olduğunu, onun üzərində müəyyən işlər aparılmalı olduğumuzu bizə nümayiş etdirmiş olur. Fərz edək ki, şagirdlərimizdən ikisi dərsdə iştirak eləmir. Biri üzürlü səbəbdən, digəri isə üzürsüz səbəbdən dərsdə iştirak etmir. Əgər şagird dərsdə üzürsüz səbəbdən iştirak edirsə, onun adının qarşısında qayıb xanası yerləşdirilib, həmin xanaya bir dənə qayıb qeyd edirik. Əgər üzürlü səbəbdən iştirak etmirsə, xananın içərisinə 0 daxil edirik. Sonra isə şagird dərsdə iştirak etdiyi zaman biz həmin qiymətli asanlıqla dəyişə bilərik, müəyyən sorğu aparıb şagirdin qiymətini müəyyən bir səviyyə üzrə qiymətləndiririk.
Qiymətləndirmə aparıldıqdan sonra həmin nəticələri valideynlərə göndərmək mümkündür. Bunun üçün formativ qiymətləndirmə nəticələrini valideynlərə göndər düyməsini sıxırıq və proqram bizə belə bir pəncərə açır. Diqqət yetirsək, burada hər bir şagirdin qiymətləndirmə səviyyəsinə uyğun olaraq müəyyən bir mətn formalaşdırılır. Misal üçün, Əzməv Xalid 3-cü səviyyə üzrə duyğu orqanlarının və analizatorların quruluşunu əsasən təsvir edir şəklində qiymətləndirilib. Valideynə göndərmək üçün isə Əzməv Xalidin biologiyadan fəaliyyəti qiymətləndirmə standartlarının 3-cü səviyyəsinə uyğun olaraq duyğu orqanlarının və analizatorların quruluşunu əsasən təsvir edir şəklində qiymətləndirilmişdir formasında bir mətn formalaşdırılmış olur. Dərsdə iştirak etməyən şagirdlərin valideynlərinə göndərilmək üçün isə həmin şagirdin adı və sonu isə biologiya dərsində iştirak etməmişdir formasında bir mətn formalaşdırır. Bundan əlavə olaraq, dərsdə iştirak etməyən şagirdlər haqqında məlumatlar həmçinin, bayaq qeyd elədiyimiz kimi bizim seçimimizdən asılı olaraq sinif rəhbərinə ya da dərs hissə müdürünə göndərilə bilər. Artıq burada direktor müavininə göndəriləcəkdir. Həmin mətnin məzmunu isə 8-ci sinif şagirdlərindən Rahilov Rahil, Yusuf Həmid biologiya dərsində iştirak etməmişdir şəklində olacaqdır. Göndər düyməsini sıxdıqdan sonra bizə belə bir pəncərə açılır. Bu pəncərədən istifadə etməklə biz valideynlərlə həm ümumi şəkildə əlaqə saxlamaq, həm də hər hansısa bir şagirdlə bağlı fərdi şəkildə söhbət apara bilərik. Fərdi şəkildə söhbətin aparılması üçün hər hansısa bir valideynin adının qarşısında olan xananı aktivləşdiririk. Sonra valideynlərlə fərdi şəkildə mövzunu daxil etmək üçün bu səhifəni aktivləşdiririk və məlumatları bura daxil edirik. Sonra göndər düyməsini sıxdıqda həmin məlumatlar valideynə göndərilmiş olur. Yox, əgər formativ qiymətləndirmə nəticələrini valideynlərə göndərmək istəyiriksə, hamısını seçirik. Ola bilsin ki, şagird bizdə bayaq qeyd elədiyimiz kimi üzürlü səbəbdən dərsdə iştirak eləmir. Həmin valideynə təkrar olaraq o məlumatların göndərilməsi məntiqsiz olar. Ona görə üzürlü səbəbdən dərsdə iştirak eləməyən şagirdin adının qarşısında olan bu işarəni götürüb digər məlumatları valideynlərə göndərə bilərik. Bizdə yalnız bir nömrə qeyd olunduğu üçün həmin valideynə məlumat göndərə bilərik. Bu valideyn də bizim pedagoji işçilərdən olduğuna görə onu qeyd eləmişik, digər məlumatları isə silmişik. Göndər düyməsini sıxdıqda avtomatik olaraq proqram bizi WhatsApp web səhifəsinə istiqamətləndirir. WhatsApp web səhifəsinin açılması həm kompüterin texniki göstəricilərindən, həmçinin də internetin sürətindən asılı olaraq müxtəlif tezliklərdə olur. Hal-hazırda səhifə açıldı. İndi valideyni tapacaq və müvafiq məlumatı həmin valideynə göndərəcək. Deməli, həmin valideynə Həşimov Adilənin biologiyadan fəaliyyəti qiymətləndirmə standartlarının birinci səviyyəsinə uyğun olaraq duyğu orqanlarının və analizatorların quruluşunu təsvir edir şəklində bir məlumat göndərmiş olur. Baxaq görək, summativ qiymətlərlə bağlı proqram bizə necə köməklik göstərir. Summativ qiymətləndirmənin qeyd olunması üçün belə bir pəncərə nəzərdə tutulmuşdu. Həm birinci yarım il, həm də ikinci yarım il üçün summativ qiymətləndirmələri daxil etmək, onların nəticələrini təhlil etmək mümkündür. Hər bal daxil olunduqca həmin bala uyğun olaraq qiymət çıxarılır, 60 bala qədər 3, 60-80 arası olduqda 4, 80 baldan yuxarı olduqda isə 5 qiyməti çıxarılmış olur. Qiymətlər daxil olunduqdan sonra göndər düyməsini yenə sıxırıq, yenə proqram bizi həmin səhifəyə istiqamətləndirir. Artıq burada valideynlərə göndəriləcək mətnin məzmunu şagirdin topladığı bala və qiymətə uyğun olur. Misal üçün, Əzimov Xalid 65 bal toplayaraq 4 qiyməti alıbsa, valideynə göndərilmək üçün Əzimov Xalid biologiyadan keçirmiş summativ qiymətləndirmədə 65 bal toplayaraq 4 qiyməti almışdır şəklində bir mətn formalaşdıracaqdır. Ondan sonra yenə göndər düyməsini sıxmaqla lazım olan məlumatları həmin valideynlərə göndəririk. Təkrar olaraq bunu göndərməyə ehtiyac yoxdur və qayda yenə
summativ bölmə. Summativ bölümünün digər üstünlüyü ondan ibarətdir ki, yarım ilin sonunda artıq proqram bizə həm birinci yarım ili, həm ikinci yarım ili lazım olduqda isə illik qiymətləri hesablamağa köməklik göstərir və həmin qiymətlər çıxarılmış olur. Yekun olaraq bizə yarım ilin sonunda belə bir protokol təqdim etmiş olur. Nəticələrin təhlili bölməsində isə diagnostik, formativ və summativ qiymətləndirmələrin ümumi qarşılaşdırılması həyata keçirilir. Biz formativ və summativ qiymətləndirmələrlə bağlı məlumat verdik, amma diagnostik qiymətləndirmə ilə bağlı məlumat vermədik. Diagnostik qiymətləndirmənin həyata keçirilməsi üçün belə bir səhifə yaradılıb. Burada müvafiq fənn üzrə hər bir bölmə əsasında suallar verilir və şifahi şəkildə qiymətləndirilir. Şagirdin topladığı ballar bura qeyd olunur və diagnostik qiymətləndirmə üzrə orta bal müəyyənləşir. Misal üçün, Əzimov Xalid üçün 38,33 bal müəyyənləşir və nəticələrin təhlili bölməsində 38,33 bal bura qeyd olunmuş olur. Həm summativ, həm formativ, həm də diagnostik qiymətləndirmədən istifadə olaraq hər bir şagird üçün orta illik göstərici müəyyənləşir. Orta illik göstəricidən istifadə etməklə proqram hər bir şagirdin sinif üzrə tutduğu mövqeni bizə nümayiş elətdirir. Bu, cədvəlin üstün cəhəti ondan ibarətdir ki, bu cədvəl şagirdlər arasında bir rəqabət formalaşdırır. Şagirdlər əsasən ön sırada mövqə tutmağa çalışırlar. Misal üçün, İbadov və Nərimin 78,58 balla birinci yerdə qərarlaşıb. Fərz eləyək, summativ qiymətləndirmələrdə bir dəyişiklik edək. İbadov və Nərimin fərz eləyək 90 bal yox, 20 bal toplayıb. Bu zaman İbadov və Nərimin artıq geriləyəcək və üçüncü yerdə qərarlaşmış olacaq. Qeyd edim ki, bu göstəricilər həm formativ, həm summativ, həm də diagnostik nəticələrə uyğun olaraq çıxarılmış olur. Formativ qiymətləndirmələrin təhlilinə gəlincə, yenə belə bir cədvəl nəzərdə tutulub. Bu cədvəldən istifadə etməklə hər bir şagirdin iştirak elədiyi dərslərin miqdarını, həmçinin 1, 2, 3 və 4-cü səviyyələr üzrə neçə dəfə qiymətləndirildiyini, bundan əlavə neçə dəfə dərsdə iştirak eləmədiyi haqqında biz məlumat ala bilərik. Şagirdin ayrı-ayrılıqda hər bir dərs üzrə göstərdiyi nəticəni bilmək istəyiriksə, sadəcə olaraq şagirdin üzərini bir dəfə vururuq və proqram bizi həmin şagird haqqında olan ümumi məlumatlarla tanış etmiş olur. Burada artıq şagirdin hər bir mövzu üzrə göstərdiyi nəticələr və qiymətləndirilməsi nümayiş olunmuş olur. Bundan əlavə həmçinin, belə deyək ki, həmin şagirdin neçə qayıbının olub-olmaması haqqında yenə biz burada məlumat ala bilərik. Belə, proqramın ümumi xüsusiyyətləri haqqında bu qədər çox gözəl bir proqramdır. Hər bir müəllim bundan asanlıqla istifadə edə bilər. Sağ olun.